Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Mən İsmail İbrahimov. Bu videoda sizə olimpiyadada və müəllimlərin işə qəbul imtahanında düşən bir neçə sualları izah edəcəm. İzaha keçməmişdən öncə onu da qeyd edim ki, olimpiyada sualları ilə bağlı, müəllimlərin işə qəbul imtahanı sualları ilə bağlı, həmçinin abituriyentlərin qəbul imtahanları ilə bağlı hər hansısa bir sualınız yaranarsa 055-244-2281 WhatsApp nömrəsindən suallarınızı göndərə bilərsiniz. Başlayaq izaha. A məntəqəsi 18-ci saat qurşağının orta meridianı üzərində, B məntəqəsi isə 6-cı saat qurşağının orta meridianı üzərində yerləşir. 40 dərəcə şimal par enliyində yerləşən bu məntəqələr arasındakı ən qısa məsafənin bir bölünsün 60 milyon miqyaslı xəritədə neçə santimetr olduğunu müəyyən edin. İlk öncə bu saat qurşaqların orta meridianına baxaq. Birinci 18-ci saat qurşağına baxaq. 18-ci saat qurşağının orta meridianı tapmaq üçün 24-dən çıxarıq 18-i, qalar 6, 6-nı da vuraraq 15-ə, eləyər 90 dərəcə qərb uzunluq. Bilirik ki, 12-ci saat qurşağından sonra gələn saat qurşaqları 23-ə qədər, yəni 13-dən 23-ə qədər hamısı qərb yarımkürəsində yerləşir. Onda orta meridianı tapmaq üçün əvvəlcə 24-dən həmin saat qurşağının sıra nömrəsini çıxıb, alınan fərqi 15-ə vururuq. İndi isə keçək 6-cı saat qurşağına. 1-dən 11-ə qədər olan 1 və 11-də daxil olmaqla saat qurşaqlarının orta meridianı tapmaq üçün isə birbaşa sıra nömrəni 15-ə vurub şərq uzunluğu götürürük. Çünki həmin saat qurşaqları şərq yarımkürəsində yerləşir. Yəni 6-nı birbaşa 15-ə vurarıq, eləyər 90 dərəcə şərq uzunluğu. Deməli, məntəqələrin coğrafi uzunluqları 90 qərb, 90 şərqdir. Yəni, qarşı olan meridianlardır. Gəlin, indi şəkil üzərində baxaq. Bu olsun ekvator xətti və 40 dərəcə şimal enliyi üzərində yerləşir. Buradan da bir dənə 40 dərəcə şimal enliyi verək. 40 dərəcə şimal. Bunu Greenwich meridianı verək. Bu uzunluğa 90 dərəcə şərq uzunluğu deyək. Bu uzunluğu isə 90 dərəcə qərb uzunluğu. A məntəqəsi, deməli, 90 qərbdən 40 şimalın kəsişməsində B məntəqəsi isə burada yerləşir. Bu məntəqələr arasındakı ən qısa məsafə. Gəlin, bu məntəqələr arasındakı məsafəyə baxaq. Əvvəlcə, bu məntəqələr arasındakı məsafəyə paralel üzrə baxaq. Yəni, yerləşdiyi 40 dərəcə paralel üzrə baxaq. Birinci. A, B bərabərdir. 90 qərb, 90 şərq 180 dərəcə eləyər. 180 dərəcəni də vurarıq. 40 dərəcə paraleldə, 1 dərəcə qövsə. Yəni, 85 tam 10-da 4-də. Bu da eləyəcək 15372 kilometr. İkinci, bu məntəqələr arasındakı məsafəyə qütbü aşmaqla baxsaq. Burada yerin şimal qütbüdür. İkinci. A, B bərabərdir. 40 şimaldan 90 şimala qədər 50 dərəcə və buradan da bura 50 dərəcə eləyir 100 dərəcə. Vurarıq meridian üzrə olduğuna görə 111-ə eləyər 11100 kilometr. Bizdə nə soruşur? Bu məntəqələr arasındakı ən qısa məsafə. Baxın, ən qısa. İndi, ən qısa dediyinə görə 2 məsafəmiz var. 15372, 11100. Demək, biz nəyə götürəcək? 11100 kilometri götürəcək. Yəni, buradan belə bir nəticəyə gəlirik ki, 2 məntəqə arasındakı ən qısa məsafə deyiləndə, əgər onlar qarşı meridianlardırsa, deməli, bu məntəqələr arasındakı ən qısa məsafə qütbü aşmaqla hesablanacaq. Yalnız qarşı meridianlar olduqda. İndi bu məsafə oldu 11100 kilometr. Deməli, miqyasımız var. 5-dən 0 silsə qalır burada 600 kilometr. Bizim miqyasımız oldu 600 kilometr. Həqiqi məsafəmiz də oldu nə qədər? 11100 kilometr. O zaman xəritədəki məsafəni tapsaq, həqiqi məsafə 11100-ü birbaşa bölərik. Miqyasa eləyəcək neçə santimetr?
18 tam, onda 5 santimetr. Doğru cevap Y variantı. Keçək növbəti suala. 8 dərəcə cənub enliyində yerləşən düzənliyin şimala meyilliliyi 5 dərəcədir. İl ərzində 2 dəfə bu düzənliyə günəş şüaları gün orta vaxtı 71,5 dərəcə bucaqla düşür. Həmin tarixdə günəşin zenitdə olduğu enliklər arasındakı məsafə bir bölünsün 22 milyon 200 min miqyas xəritədə neçə santimetr olar. Deməli, düzənlik 8 dərəcə cənub enliyində yerləşir. Bu olsun ekvator xəttimiz. Bu da olsun 8 dərəcə cənub enliyimiz. Deməli, şimala meyilliliyi də 5 dərəcədir. 8 dərəcə cənub enliyində yerləşən düzənliyin şimala meyilliliyi 5 dərəcədir. Deməli, söhbət bu nöqtədən gedir. Buna bir A nöqtəsi deyək, hər hansı. Günəş şüaları iki dəfə gün orta vaxtı bu nöqtəyə 71,5 dərəcə bucaqla düşür. Deməli, bu nöqtəyə günəş il ərzində 2 dəfə 71,5 dərəcə bucaqla düşməsi üçün birinci halda günəş ekvatordan şimalda hansısa bir paralel üzərində zenitdə olmalıdır. İkinci halda isə 8 dərəcə cənub enliyindən cənubda hansısa bir paralel üzərində zenitdə olmalıdır. Fərz edək ki, günəş burada hansısa bir paralel üzərində zenitdədir. Bir dəqiqə. Buna deyək, x dərəcə şimal enliyidir. Günəş burada zenitdə olanda, bu paralelin üzərində zenitdə olanda, bu düzənliyə günəş nə qədər düşür? 71,5 dərəcə düşür. Deməli, düzənliyin meyilliliyi günəşə tərəf olduğuna görə, diqqət edirik, günəşə tərəf olduğuna görə, üfüqi səthə düşən düşmə bucağından 5 dərəcə artıq bu səthə düşəcək. Üfüqi səthə düşən bucağı T bucağı deyək. Yəni, fərz edək ki, günəş x dərəcə şimal enliyində zenitdə olan zaman 8 dərəcə cənub enliyinə hər hansısa bir bucaqla düşür və bu düzənliyin, yəni üfüqi səthinə T dərəcə bucaqla düşür və buradan 5 dərəcə şimala meyilli yamaca da 71,5 dərəcə düşür. Yəni, günəşin düşmə bucağı meyilli yamaca üfüqi səthə düşəndən 5 dərəcə artıqdır. Çünki meyillilik günəşə tərəfdir. Üfüqi səthə düşən bucaq T dərəcədir. Deməli, T dərəcənin üzərinə biz 5 dərəcəni gələndən sonra 71,5 dərəcəni almışıq. Buradan üfüqi səthə düşən bucağı tapsaq, bu eləyəcək nə qədər? 66,5 dərəcə. Deməli, birinci halda üfüqi səthə düşən bucaq 66,5 dərəcə olur. Biz indi 8 dərəcə cənub enliyinə günəşin 66,5 dərəcə bucaqla düşdüyünü nəzərə alaraq bu enliyin dərəcə qiymətini tapa bilərik. 8 cənub enliyinə 66,5 dərəcə bucaqla düşürsə, elə bir x dərəcə şimal enliyi var ki, həmin anda ora 90 dərəcə bucaqla düşür. Arada fərq nə qədərdir? 23,5 dərəcədir. Deməli, həmin enlik bu 8 cənub enliyindən 23,5 dərəcə şimalda yerləşir. Yəni, onu tapmaq üçün mən 23,5 dərəcə şimala qalxaram. 8 dərəcə cənubdan 23,5 dərəcə şimala qalxsam, gəlib çataram, hara? -15,5, yəni 15,5 dərəcə, yəni eləyir 15,5 dərəcə şimal eləyir. Buradan qeyd edək, birinci halda günəşin zenitdə olduğu enlik 15,5 dərəcə şimaldır. Keçək ikinci hala, günəşin cənubda olma halına baxaq. Fərz edək ki, günəş hansısa bir cənubda, tutaq ki, y dərəcə cənub enliyində zenitdədir. Burada günəş zenitdə olan zaman yenə də bu üfüqi səthə günəş 71,5 dərəcə düşür. Bu halda düzənliyin meyilliliyi günəşin əksinə tərəf olduğuna görə
Üfüqi səthə düşən bucaqdan 5 dərəcə az düşəcək. Üfüqi səthə düşən bucağı verək bu halda Z dərəcə. Deməli, üfüqi səthə Z dərəcə düşürsə, bu A nöqtəsinə düşən bucaq 5 dərəcə kiçik olacaq. Çünki günəş ona cənubdan düşür, meyllilik şimaladır, günəşin əksinədir. Yəni, Z dərəcədən 5 dərəcə çıxandan sonra 71,5 dərəcə almışıq. Buradan Z dərəcəni tapsaq, eləyəcək 76,5 dərəcə. Deməli, ikinci halda da 76,5 dərəcə bucaqla düşdüyünü tapdıq. İndi 8 cənub enliyinə günəş 76,5 dərəcə bucaqla düşdüyü vəziyyət anda görək hansı enliyə 90 dərəcə bucaqla düşər. Yəni günəş burada zenitdədir. Yenə də uyğunlaşdıraq. 8 cənub enliyinə 8 dərəcə cənub enliyinə düşür 76,5 dərəcə. Deməli, Y dərəcə cənub enliyinə isə düşür 90 dərəcə. Deməli, arada fərq, bunların arasındakı fərq olur 13,5 dərəcə. Həmin enlik 8 cənub enliyinə 13,5 dərəcə cənubdadır. Onu da tapmaq üçün 8 cənubun üzərinə 13,5-i gələcək. Eləyəcək 21,5 dərəcə cənub. Bu da oldu 21,5 dərəcə. Bizdən nə soruşur? Həmin tarixdə günəşin zenitdə olduğu enliklər. Zenitdə olduğu enliyin biri 15,5 dərəcə şimal, digəri 21,5 dərəcə cənub. Bunların arasındakı ən qısa məsafəni tapmaq üçün bu enlikləri toplayacaq. Yəni 15,5 üstə gələk 21,5. Bu eləyir nə qədər? Deməli 37 dərəcə. Meridian üzrə bunlar arasında ən qısa məsafəni tapsaq, 37-ni vuraraq 111-ə. Nə eləyəcək? Eləyəcək 4107 kilometr. Həqiqi məsafəmiz bəllidir. 4107 kilometr. Miqyasımız 1, 2, 3, 4, 5. Deməli, miqyasımız bərabərdir 222 kilometrə. Xəritədəki məsafəni tapsaq, həqiqi məsafəni bölərik 222-yə, yəni miqyasa, bu da eləyər 18,5 santimetr. Deməli, doğru cavab oldu C variantı. Keçirik digər suala. Ölkə əhalisinin sayı 2014-cü ildə 23,550,000 nəfər, 2021-ci ildə isə 24,850,000 nəfərdir. Bu artımın 310,900 nəfəri mexaniki artım hesabına yaranıbsa, hər 1000 nəfərə illik təbii artımı hesablayın. Nəzərə alın ki, keçən dövr ərzində təbii artım sabit qalmışdır. Qeyd edək, 2014-cü ildə əhali olub nə qədər? 23,550,000. 2021-ci ildə isə əhali olub 24,850,000. Buradan ümumi artımı tapsaq, ümumi artım. Görək nə qədər olub? Yəni aradakı fərq ümumi artım olub 1,300,000. Əvvəlcə artımı tapaq, yəni görək bu illər arasında əhali nə qədər artıb. Demək 1,300,000. Aradan da 7 il zaman keçib. Bizim ümumi artımımız oldu 1,300,000. Bilirik ki, ölkə əhalisinin artımında həm təbii, həm də mexaniki artım. Mexanika artım iştirak edir. Bizim mexanika artımımızı verib nə qədər? 310,900. Demək, bu 1,300,000-in
310.900'ü mexanika artım hesabına olubsa, yerdə qalan deməli 989.100 nəfər isə təbii artım hesabına olub. Bu 989.100 nəfər artım 7 il ərzində olub. 7 ilə 989.100 nəfər əhali artıb. O halda 1 ilə nə qədər artar? X. Buradan X-i tapsaq, bölərik 7-yə. Deməli, 989.100-ü 7-yə bölsək, düşər 141.300 nəfər. Bizim orta illik mütləq artımımız 141.300 nəfərdir. 141.300 nəfərdir. Bu mütləq təbii artım 23.550.000 nəfərə görədir. Yəni 2014-cü ildəki əhali sayına görə il ərzində ümumi olaraq bu qədər artım olur. Yəni 141.300 nəfər. 141.300 nəfər artım 23.550.000-ə min nəfərə görədirsə, o zaman görək min nəfərə nə qədər artım olacaq x. X də bərabər olur burada 6 nəfər. Yəni daha geniş yazsaq 1000 vuraq 141.300 bölünsün 23.550.000. Bu da eləyəcək 6. Doğru cavab D variantı. Digər suala baxaq. Deyir ki, əgər yer kürəsi xəyali oxu ətrafında 1 dərəcəni 6 dəqiqəyə dönsəydi, bu halda 18-ci saat qurşağının şərq sərhədi hansı coğrafi uzunluqda yerləşərdir? Yazaq normalda, normalda. Bir də yazaq şərtə görə. Normalda yer kürəsi 1 dərəcəni 4 dəqiqəyə dönür. Bizim 1 saatda dönmə bucağımız 1 saatimizdə 60 dəqiqədir. Olur x dərəcə, x də nəyə bərabər olur? 15-ə. Yəni yer kürəsi normalda 1 dərəcəni 4 dəqiqəyə döndüyü halda 1 saatda 15 dərəcə dönür. Saat qurşaqlarının sıra nömrəsini tapmaq üçün 360-ı, yəni sıra nömrələrini tapmaq üçün 360-ı 15-ə bölərik, düşər 24. Qrinviç meridianı bu halda, Qrinviç meridianı 0 və yaxud da ki 24-cü saat qurşağı olar. Qərbə doğru 24-dən, şərqə doğru isə 0-dan hesab götürür. İndi şərtə görə yer kürəsi 1 dərəcəni 6 dəqiqəyə dönür. O zaman 1 saatda, yəni 60 dəqiqə ərzində x, x də bərabərdir nəyə? 10 dərəcəyə. Yəni 1 saatda 10 dərəcə dönər. O halda saat qurşaqlarının sayını tapmaq üçün biz 360-ı bölərik nəyə? 10-a. Eləyəcək neçə? 36 saat qurşaq. Yer kürəsi 1 saatda 15 dərəcə dönəndə 24 saat qurşağının yarısı, yəni 12-si qərb yarımkürəsində, digər yarısı şərq yarımkürəsində olur. İndi burada da 36 saat qurşağının 18-i qərbə, 18-i şərqə düşür. Belə 1 saatda 15 dərəcə dönəndə 12-ci saat qurşağı, 12-ci qurşaq 12 vurulsun 15, yəni 12 yarısı. Bərabər 180 dərəcə coğrafi uzunluğa düşür. O halda, indi məsələdə nə deyir? 18-ci saat qurşağı. 18-də 36-ın yarısıdır. O zaman 18-ci qurşaq 18 vurulsun 10, bərabər 180 dərəcə coğrafi uzunluğa düşür. Demək, 36 saat qurşağı olduğu halda 18-ci saat qurşağının orta meridianı 180 dərəcə uzunluğa düşər. Qrinviç meridianı veririk. Bu olur 0 və ya 36-cı qurşaq. Bu da
180 dərəcə coğrafi uzunluğu. Bu da olur 18-ci qurşağın orta meridiyanı. Nədir? 18-ci saat qurşağının şərq sərhəddi. Şərq sərhəddi, baxın, buradan keçəcək. Bu da olur qərb sərhəddi. Biz buradan 12-ci saat qurşağının buradan yazaq 180. 12-ci saat qurşağının şərq sərhəddini və qərb sərhəddini tapanda 7,5 dərəcə çıxırdıq. Çünki 1 saatdə 15 dərəcə dönür, onun yarısını çıxırdıq. Burada da 1 saatdə 10 dərəcə döndüyünə görə, o zaman biz 180 dərəcə uzunluğunda yerləşən 18-ci saat qurşağının qərb sərhədini tapmaq üçün 180-dən 5 dərəcə çıxarıq. Eləyər 175 dərəcə qərb uzunluğu. Deməli, sualda doğru cavab A variantı. Bugünkü izahlarımız bura qədər. Növbəti dərslərdə görüşənədək. Sağ olun.